Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Zabratın tam mərkəzində həyət evi axtaran müştərilərimiz videomuzu sona qədər izləyə bilər. Zabrat dairəsinin yaxınlığı, Lover Plaza Şadlıq Sarayının tam yaxın məsafəliyi, magistral yoldan da, yəni əsas yoldan cəmi 100-150 metr məsafəlikdə 2 sotun içində yerdən 7 daş kürsüdə tikilmiş 3 otaqlı tam təmirli həyət evimiz satışa çıxıb. Evdə hazırda təmir tamamlanma işləri bitmək üzrədir. Ön hissəsi balkon kimi olacaq. Həyətdə də çox cüzi işlər qalır ki, hamısı demək olar ki, bitib artıq. Sadəcə tam hazır olana bilirəm ki, bu ərazidə ev qalmayacaq. Ona görə də sizə bu vəziyyətdə çəkib paylaşım edirəm. Düz qapısına qədər birbaşa asfalt yol. 2 sotda 3 otaq, 100 kvadrat. Qazı, suyu, işığı daimi fasiləsiz, kommunallarının da hamısı var. Evin tikintisi zamanı yüksək keyfiyyətli materiallar istifadə olunub. Evimiz dəhliz sistemlidir. Dəhlizindən də otaqlarına bölünür. Altı betondur, üstü kəmərdir. Dörd bir tərəfdən qoşa daşla tikilib. Evdə kombi sistemi çəkilib. Polları laminatdır. Burası evimizin mətbəx hissəsi. Mətbəxindən də birbaşa evin balkonuna çıxmaq olur. Evin sənədi bələdiyyə sənədidir. Qiyməti isə 79 min manatdan satışa çıxıb. İnşallah ki, real alıcılar olarsa, ev sahibi tərəfindən gözəl də bir endirim olunacaq. Bu qədər dəyərli izləyicilərim, kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Əziyyət çəkib sona qədər izlədinizsə çox təşəkkür edirəm. Göz haqqınızı halal edin. Bu da evin sondakı hamamı və sanitar qovşağı.